Dedi ki, bir 5-10 nəfər dinleyen olacak. İndicek bak, ilə 5 dakika evvel gelip satmışam eve. İstedim sizlerle bir dertleşim. Bakıram yine sosyal şəbəkəni dağdırıq. Ay ne bileyim, yine həmişəki kimi de. Ayrı bir şey yoktu. Hərə öz dərdini yazır. Hərə öz istəyini bildirir. Hərə bildiği kimi yenə yasağız, postabız. Dünən Qazax rayonunda yenə də növbəti bir əskərimiz erməni ordusu tərəfindən qətlə yetirildi. Erməni tərəfi hay salır ki, bizim təqsirimiz deyil, Azərbaycan ordusu əməliyyat keçirdib və cazasını alıp. Bizim tarafta onlara deyir. Onların da itkileri var, yaralıları var. Hazarat. Kerem kökü de öyle bu. Berdenin soğan verdiler arasında, ya şahveller, ya adam arasında ekilen soğan sarımsak da öyle bu. Bu milletin balaları niye böyle güdaza verir biz? Ne vaxta kadar devam edecek? Yenə də köhnə hamam, köhnə tas. Bu dəqiqə o başlayacaq, şəhidlər ölməz, vətən bölünməz. O sözü bizə örgədənin evinə Allah yıxsın. Şəhidlər ölür də, vətəni də elə qəşəb ölürlər. Ölürlər də, yaddan çıxırlar da, vətəndə qəşəb ölünür. Hələ elə şəhidlər xiyabanı var ki, ora balaca parçalar verdirib bulduzərə uçurtdurub restoran etmək istəyənləri də olur. Yalandır. Yalandır. Nə vaxta qədər ağatlı oğlan gözləyəcək? Sən o nəinki ağatlı oğlanı, heç boz eşşəkli oğlan da gələsidir. Nəinki ağatlı oğlan, heç boz eşşəkli gədə də gələsidir. Vəziyyətdən çıxsaq özümüz çıxa biləcəyik. Çıxa bilməsək də qələtimizi eləyik oturaq yerimizdə. Oturub tökülüşməyək bu Facebook'a. Ay filan olsa filan olardı, peşməkan olsa peşməkan olardı. 5 ildir mən çığırıram ki, xarabanıza, o bir anənizə, o dədənizin, nənənizin, 7 dəfə dönənizin, ölünüzün, dininizin murdarladığı qəbirlərə özümüz qayıtmasa bizi heç kim qayıtarmayacaq. Əksinə, baxdı uzada uzada, balalarımız bax belə 3-3, 5-5, 15-15, hələ bəzən də arada bir xüsusi əməliyyatlar keçirdik, 105-105 itirəcəyik. Niyə belə olmalıdır? Çarəsi yoxdur mu? Qəşəf var çarəsi. Çarəsini düz 5 ildir buradan deyirəm. Mən dedikcən ki, bunun çarəsi bircə şeydir. Bu milyon yarım didərgin başlayıb o Ermənistandan didərginlər ki gəliblər. Yarım milyona qədər onlardı. 1 milyona qədər də Qarabağ didərginləridir. Nə qədər ki, bu milyon yarım didərgin toparlanıb heç bir qayda qanun pozmadan, heç bir ictimai təhlükəli əmələ yol vermədən o cəbhəyanı kiçik patçaqlıqlara qayıdıb oradan tələb qoymayıblar, faydası olmayacaq. Bəli, mən ifadəmi tam məsuliyyətlə şuuru sürətdə işlədirəm. Kiçik patçaqlıqlar, patçaq olmayan elə pəslahlar törədir rayonlarda. Əgər bu binamız köpəyolu özünü o rayonda patça hesab eləmirsə, niyə yaşıllaşdırma sahəsinə ayrılmış pulları yalandan adamların adlarını yazır, əmək haqqı kartları seyfində hər ay özü gedir, götürür. Patça döyül nə hesab eləyir bu özünü? Bir döyül, 5 döyül, artıq bir neçəsə tutulub basılır dama. Sözün əsl mənasında qoduqluğa, ora heylə deyirlər. Ora heylə deyirlər. Təcridxana nə deyir? Nə bilim, nə xana nə deyir? Oranın dədə-babadan adı qoduqluq olub. Tutulub basılırlar qoduqluğa.
Yerdə qalanları da o mənimsədikləri pullardan buraxır 5-10 qədə güdüyə. O 5-10 qədə güdə də tökülür şələrə və yaxud da Facebook səhifələrinə. Başlayırlar araq atmağa. Nə xanına toxunma mümkündür, nə paşağına. Bunun digər çıxış yolu yoxdur. Burada baş qatmağına deyil ki. Burada yalandan şəhidlərimizin xatirəsi uca tutaq. Hurrey, tökülün gedək qazağa şəhid dəfn eləməyə. Deməklə deyil ki. Və yaxud da gedib dəfn eləməklə deyil ki. Hansı bir balaca cıqqılı haranın başı paşaq gördünüz ki, o şəhidin tabutuna girə apara dəfn eləmək. Gördünüz, gördünüzsə adın, soyadın yazın bura, faktı da göstərin. Görmədiniz, görə də bilməyirsiniz. Nəyin ki, paşağın özün, heç sağ-sol vəkil vəzarətini də görmədiniz. Sən o regionlardakı cıqqılı paşalar özlərini ilə aparır. Bir sürü cıqqılı bir sürünün əlində kukula kimi oynadılar, sizi, bütün cəmiyyəti oynadılar, kukula kimi. Nə tər ki, o cıqbılı uşağın əlinə pul verir, toyda oynadılar, bax elə. Bir bölgü buradan yaşasın plankəs, bir bölgü oradan yaşasın plankəs, bir bölgü buradan istifa, o biri bölgü oradan 5-10 matardansa pul alır kimdənsə Mustafa, bağıra bağıra. Aradan da biraz keçəndə, həftədə ən azı 2 dəfə onda görəsən sosial şəbəkəni bürüdü. Bayraqlar, şəkillər, şəhidlər ölməz, vətən bölünməz, vətən sağ olsun. Kim öyrətdi bunu sizə? 30 illi deyirsiniz. O vətənin 30 santimetr torpağına doğru irəliyə bilmişsiniz Qarabağa. İrəbana, Göyçüyə, Zəngəzura irəliyə bilmişsiniz. Yaraşır sizə gəlib Bakıda tökülüb İstefa Mustafa davası bağırmaq, İstefa Mustafa çığırmaq yaraşır sizə. Nə qədər ki, belə eləyirsiniz, ömrü boyu qəbrinə qoyulana qədər şuarınız o olacaq. Şəhidlər ölməz, vətən bölünməz, vətən sağ olsun, başın sağ olsun vətən və yaxud da dağıdılmaqda olan, dağıdılmaqda davam edən haransa sağ olsun vətən. Niyə belə əsəbi danışıram? Xatırlayırsınızsa, mən keçən illərdə nə varsa bir dəfə gözümdə, sağ gözümdə zəiflik hiss elədiyimə görə getmişdim Cərrullazadənin klinikasına və orada da əsəbləşib qayıtmışdım. Bu barədə danışmışam. Reklamı televiziyaların ekranlarını və sosial şəbəkələrin ekranlarını bürümüş Dünyagöz həstanəsindəki uzman doktorların reklamına baxmışdım. Dünən zəng eləmişdim ki, gələrəm, yoxlarsınız. Reklam veriblər. Cəmi kompleks müayinə, diqqət edin, müayinə, diagnostika, 40 manat. Zəng etmişəm, dünən yazılmışam. Bugün vaxtında çatmışam. Çox hörmətlə, nəzakətlə. Amma xidməti personalın bir nəfərində maska yoxdur. Bəli, yoxdur. Bir nəfərdir. Aşağı mərtəbə qəşək maral kimi, kukula kimi qızlar da eləşiblər. Maska zadı yoxdur. Çək yazdılar, 40 manat ödədim. Əyləşdim, 2 dəqiqə keçmədə çağırdılar uzman doktorun kabinetinə. Mən uzman doktorun kabinetinə keçənə qədər gördüm ki, reşepsiyonda 3-4 nəfər artıq mübahisə edir orada. Bunlar dünənki, sıraya günkü və o birki günkü insanlardır. Və mübahisədə nədən ibarətdir? Qiymətlər üstündə verilmiş sözə əməl etməmək üstündə tələb edirlər. Oranın müdiriyyətini, o başı qılası kimdirsə onu, o qızlar da deyir ki, ay qardaş, ay əmi, bəyəxud, ay xala, zəng edirəm, deyir ki, o məsələ ilə əlaqəli qəbul etmirəm.
ödüyürler, ödesinler, ödemirler, xudafisi yaxşı yol geçsinler. Artık ben başa düşmüştüm ki, bura dünya göz yok, dünya fırıldaqdır. Adlarını çekmeyeceğim. İki nəfər şahsen tanıdığım insanı ora şikestiler. Axırda bir ətək pullarını alandan sonra gözünü çıxartdılar, yerinə şişə göz koydular. Əl-qərəz birinci müayinə edəsi həkimin, o uzman doktorun, bu uzman doktor, qozman doktor, pozman doktor sözü haradan çıxıb, mən bunu bilmirəm. Kim getirdi bunu bu xalqın dilinə və bəla yerdə xalqa, Allah belasını versin, onu da bilmirəm. Girsən nə görsən yaxşıdır, ay Hazara. Havalandım, and olsun Allah. Bu ekranlarda görürük, o gədələr olur, o Afrikalı gədələr. Başının tükün bir belə sümbül kimi tutur, saça xörür, belə qaldırır, belə şeytan tükü kimi. Belə bir gədə türkdür. Abi, buyurun əyləşin. Dedim, sən öl, mən bəy də öləm. Mən bəy olsam, papağım anışın paşasının arasında qalmaz. Atasına nələt birin kəlmə mən bəyin deyəni. Duruqdu, gördüm ki, başa düşmədi. Onun nə Əbdürrahman meyvəsi nədir, papaq nədir? Anış nədir, anışın harası nədir, ona lazım pulun yıxsın. Xam millətdir də, xam millətdir, gəlib düşüblər. Nəsə o yoxladı aparatla bir kağız verdi. Qalxın, dayışı, gedin. Gəldim yenə həmən kasıya. Kəbala, hara gedəcək? Aldı, baxdı, dedi ki, 90 manat bir, 10 manat bir, 70 manat da bir. Təzədəndən ödəniş eləməlisiniz. Amma ola bilər ki, ya o 90 manatlığa ehtiyacı olmasın, sonra pulunu qaytaraq. Ya 70 manatlığa ehtiyacı olmasın, sonra işindən biri qayıdacaq. Artıq başa düşmüşəm ki, eybi yox, qoy elə maya qoyum, bunun bu içərisini təmiz örgənim görüm. Axı mən gözümlə görməyib, özüm praktiki keçməyincə heç bir şeyə inanan deyiləm. Götürdüm, ödəniş, dedim dollar, dedi yox biz qəti dollar almırıq. Təzədən çıxıb ki, arxada bank var, 70 banka uşaq pul xırdalayıb gətirib, ödənmişəm 170 manat, o 40 manatdan əlavə hansı ki, elan veriblər ki, cəmisi 40 manatdır. Bu 170-i dödüb, qalmışam ikinci mərtəbəyə. Venamdan analiz götürdü. Və dərhal da veniyə bir dərman vurdu. Aradan bir 10 dəqiqə keçdi. Dedi, indi buyurun, ikinci mərtəbəyə düşün, filan kabinetə gedin. Mən buradan analizin cavabını deyəcəm ora. Ola bilər, birinə ehtiyac olmasın kabinetlərin. O ya 90 manat, ya 70 manat qaytarsınlar. Deyirəm, artıq anlamışam ki, psixoloji təsir, uşaq başı təlləmə, gedəcəm, hələ nəqdi bilirəm ki, çox kabinetlər gəzəcək müayinə adıyla, 40 manatlıq müayinə adıyla. Gəldim, çatdım ikinci mərtəbəyə. Hə, buyurun əyləşin, təkrar edirəm, maska zad yoxdur, nə maska, məndə var ki, onlarda da olan. Əyləşdim, yox, əvvəl bu aparata əyləşməyir. Gəlin gedək ayrı kabinete, getdik ayrı kabinete. Həmən o Viyana'ya, hansı ki qalıb da o klapan orada, bir dənə iğnə vurdu. Nəsə dərman izah elədi ki, bu yoddur, narahat olmayın, biraz ürək bulanması yaradar, amma narahat olmayın. Əşə dedi, narahat da öyləmdir, işimdə o. Bir də gözümə damcılar tökdü. Hər bir 10 dəqiqədən bir gəlir, gözümə damcı tökür, gedir. And olsun Allah'a gördüm, sol gözümdə itdi. Yoxdur da, hər tərəfi toz duman görürəm. Amma özümü maksimum sıxıram, özüm-özümlə söhbət edirəm ki, qətiyyənə hesablaşmayırsan. Sona kimi, neçə min manat səndən çırpışdıra bilsələr, sona kimi gedəsən. Nəhayət ki, yarım saatdan sonra, hə gəlin bəy, papaqsız bəy, papağı anaşın
paşasının arasında kalmış yazık bey göz görür, hava geçsin ha. Ha kardeş, ışığı yandırdılar, gördüm ha, bu kırmızı ışıktı. Sen deme, ışık kırmızı değil. Bu gözü büyütmek için vuruklar o dermanları. Ne başınız ağrıdı, bu aparatla da bu yokladı. Tazdan buradan durur ki keçdik o birinci dəvət elədiyi aparatına. Orada da otlu skaner elədi gözlerimi. Əl qərəz bunlardan qutardıq. Da indi müalicə yazacaklar da hesabına. Yox ha, indim aşağı birinci resepsiyonə. Tazdan bir də nə problemi yazsın. Yenə o ilk dəfə o başı sümbüllü sümbüllü o Afrikalı oxşayan türkün yanına gindi. He bey buyurun eyleşin, eyleştim. Skanerleri çıkarttı o aparattan çıkma kağızları. Gördüm nevime elan, izah edilir. Mene yok. Herif hoca duyuk. Təcrübəli de. Herif duyuk ki, mən kulminasiya nöqtəsin diye. He bu belə olur, bu belə olur. On son onlara izah elədiklerini mən bilirim. Həqiqi bilirəm. İnternette özüm baxıb öyrənmişdim. Əl-qərəz dərman yazdı 3 dənə. Ki hə, bunları aptekdən alarsınız, işlədərsiniz. Amma bax əmması bundan sonra. Da müalicə yazıb da bu. Hesabından qutarmalı idi. Əmma qoydu. Amma gedim bir də resepsiyonə. Gəldi resepsiyonə. Dedi ki, qalxın ikinci mərtəbəyə. Təzdənlə. Orada sizə izah eləyəcəklər. Qalxdıq ikinci mərtəbə. Hə buyurun girdik. Hə bilirsiniz nətərdir. İndi də bu, o mərhələyə çatmışıq artıq. Bugün sağ gözünüzə bir iğnə vurulacaq. Ağrısız adı yoxdur. Narahat olmayın. Gedib dincələsiniz. Səhər gələsiniz. Sol gözünüze de bir dənə iğne vurulacak. Narahat olmayın, ağrısı yoktur. Gözü yersiniz. Ondan sonra növbəti gün gelesiniz. Yine sağ gözünüze bir iğne, yine sol gözünüze bir iğne. Bak beləliyle bakacak da nəticəyə nə olur. Ve unutmayın, her iğnenin kıymeti, her bir iğnenin kıymeti, bir o vurulan iğnenin 350 manat oldu. İndi ilkin olarak birinci 350 manatı ödeyin. Seherde gelende 350 manatı ödeyersiniz. Birisiyinde, tabirisiyinde ve Allah bilir ne kadar gelseniz yine bir ücretten 350 manat ödeyersiniz. Ben de dediğim gibi de cibinde manatlı hırdalamışam, değişmişim. Dedim giderim dollardı da yine hırdaladım gelin. Düştüm aşağı. Dedim bala sür buradan. Ne kadar ki vulkan kimi püskürmemişim burada da. Bu maşini kanada. Sür geçsin bunlar. Flankesi flankesi. Məhz bu üsullarla bir dünya pulların yediler. Axırda da gözün çıxartdılar, atdılar çöle. Yerine bir şişə taktılar ki. Yahu neyiniyek? Təmiz xarab olmuşdu da gözü. Geldik. Apteka axı müalicə yazıblar. Geldi aptekten de 3 tane dermandı, aldım. 93 manat da ona hesapladılar. Valla bunu ne kadar istifade edeceğim? Aptekçi dedi ki, dayı valla ben kaderin deyə bilmərəm. İndi o hekimler neçə ay, neçə il, neçə gün yazsalar, qutarsa dermanın gelersen bizden alarsan. Bax beləcə Habil doktor, onu sənə yazdım ki, doktor, dünya fırılda kanasından gelirim. Kanım it kanından beterdi. Niye? Təsəvvürünüzü getirin. İnsanları ne cür birinci pillədən ikinci pilləyə, ikidən üçə, üçdən beşə, bax belə belə soya soya kaldırırlar. Hər əlinə bir skalpel alıb, Azərbaycanı bürüyüb skalpelirlər. Başı ağrıyana dəcəhlər yıxılmalıdır bura. Əbəl-əbəl, nə bilim, bu nədir tomografiya, bu nədir monografiya, bu nədir, nə bilim, ciyerografiya, böyrəografiya eləyirik ya, pullarını alırlar, yaş kəsirib, bıraxırlar cəmiyyətə, ya da
Allah rahmet eylesin. Klinikalarda neçəsi rahmete gelip, bak el öldürüp kurtarın. Abin doktor, sizin sahədi, sənin uşaqqandı. Yalan dedimsə, bilirəm, sosial şəbəkədəsən, gördüm deyə, səni gördüm deyə çıxdım bura. Bak belə elirlər, sənin həmkar doktorların belirlər. Eşitdiyimə görə də dünən yazmışdılar. Güya baş baytar, estağfurullah. Baş bu sahənin həkimi Şirəli yox yollaşı vəzifədən götürüb. İndi yox ha. Hə, bu millətin ağasını ağladı. Şikəs qoyandan sonra da nə faydası var? Nə faydası var? Bax beləliklə də bütün sferalarda ölkədə vəziyyət belədir. Ərzaq belədir. Monopoliya bir dənə təşkilat gətirəcək. Allah bilir nələr qatılıb, nə cür qatılıb. Tərkibi nədir? İnsanlar orası ağrıyacaq, burası ağrıyacaq, gedəcək klinikalar oradan. Klinikalarla bu monopolist ərzasçılar bu milləti məhv eləyir. Neynək? Başın sağ olsun vətən. Şəhidlər ölməz, vətən də bölünməz. Belə deyin, bir partiyada çıxırın. Az deyirsiniz, orada yazanda az adam görür. Amma bağıranda daha çox adam görür. Olsun, olsun, Qazaqlı bu axşam şəhid olana da Allah rəhmət eləsin deyək. Deyək, şəhidlər ölməz, vətən bölünməz. Özü də atasına da aparaq bir bayraq basaq ovcuna. Deyək ki, bu uşağı sən 18 yaşına çatırana qədər kipriyinlə od götürmüşdün. Səhər saat 4-də yuxudan durub, əllərini hoxura hoxura, o körpülərin altında durub, qul bazarında pul qazanıb bu balanı oxutmuşdum, böyütmüşdüm. Amma biz uşaq pulu verməmişdik, canımız çıxmışdı. Canımız çıxmışdı. Bax, əlimizdə olanları da o cür alırlar. Balalar da o cür gedir. Biz də burada düşmüşük 5-10 dənə əyilmiş götünə bayraq bürüyən qoca mənim kimi adamlar var. Onların dalıncan, dəstə-dəstə, istifa, Mustafa, plankəs miting elan elədi. Peşməkənkəs yeşdi birincidir, prezidentimiz o olacaq. Sorğu keçirmişəm Facebook'da. Ha, sənin Facebook'unu heç o Əbdürrahman meyvəsinin üstündə balaca-balaca çıxan qılad alan yoxdur. Sənin vətənin bu gündə də, vətənin bu gündədir. Nə qədər ki, o milyon yarım didəyin tükü tərpənib xarabasına, o dədəsinin, nənəsinin, yedd arxa dönənin qəbirinə sıçılığı yurtlara doğru qayıtmırlar. Bu dünya heç birimizi Əbdürrahman meyvəsi ilə hesab etməyəcək, heç arasına da almayacaq. Vətən də sağ olmayacaq. Vətən sağ olsa, vətənə dörd tərəfdən haralarınısa dağıdıb aparmırlar. Dağıdıb torpağını aparıb oturub üstündə deyib belə, əcəb eləmişəm, lap tərpəsəkdə erməni oradan deyir, lap ananızı da belə yaxşı deyib eləmişəm. Duxun çatır, gəl. Nə yerə basırıq ə burada. Nə yerə basanlıq eləyirik ə. Şəhid ölmür, vətən bölünmür. Yalancı bir namusdur. Şəhid ölür də, şəhid yaddan çıxır da, şəhidin nəslin kökün belə sısıncan döyürlər də, söyürlər də, hələ lap qapıdan qovurlar da ki, başımızı beynimiz apardın hə, mən aparıb öldürmüşəm sənin balanı. Neçəsinə deyiblər rayonlarda o cıbbılı parçalı, neçəsinin şəhid aləsini qovurlar qapıdan ki, mən aparmışam balanı öldürmüşəm, nə istəyirsən məndən, olmayıb belə şey. Farkda o qədər olub ki, o qədər heləkil eləyənlər var ki. Bak budur, məsələ budur. İndi də gəldim, girdim, elə o klinikadan qaydandan sonra dərmanları zad almışam. Özdə maşallah, gözüm heç pislə döyüldü. Günə, əl qərəz mənə dedikləri bu oldu ki, sol gözün 100% görür, sağ gözün 50% görür. Hə,
Ve nihayet ben oradan aralananda dedi ki, ama mütlak əlaqəni kəsmə, gel git. O sol gözüne de deyersen nəsə bir zədə düşüb, ona da keçə bilər. Bak budur, pul tələsi de ayrı bir tələdir. Pul, dünya olup pul. Pul ver, varını söy. Pul ver, gözünün içine neslini, kökünü söy. Pul ver, qəbirdən ölüsünü çıxıb, qılçalarından skeletin tut, apar, nə bilim, unu üt, pop, sirrə döndər. Pul zamanası da ayrı bir zamana döy. Burada oturup havayı yere, ay İstefa, ay Mustafa, ay nə bilim, plan bağırmağına döy. Yurdunu, yuvanı istəyirsənsə, Qarabağ istəyirsənsə, bir gün güzaran, sağlam ömür, sağlam mühitdə yaşamaq istəyirsənsə, milyon yarım didərgindir. Qeyrəti namusu çatsın onun 20%-nin, 20%-nin artıq yox. 20-30 dəstələr şəklində axsın geçsin ora, qabağa, Qarabağa doğru. Heç bir qaydağanın pozmadan. Qabağına da gələn onda çöpür, geriyə qayıt desin, qardaş, niyə, mən burada niyə geriyə qayıdım? Mən Qarabağdan ya İrəvandan, Zəngəzurdan, Göyçədən bura qaçın deyib gələndə qabağımızı kəstiniz ki, qaçmayın yeri qayıdın. İndi biz evimizə qayıdırıq. Niyə qabağımızı kəsməlisiniz? Adam kimi başa salmaq lazımdır. Adam kimi başa düşməyəndən sonra alta qalanın canı çıxsın, ondan sonra olar. Heç kəs, heç kəsə xox gəlməsin, ay. Kiminsə nəciyəzi nəsə hoppana bilər, sənin nəslin kəsərləri insanın yer üzündə nəslin qoymazlar qala. Əgər o milyon yarım didərgində qeyrət namus olsa, şərt budur. Əgər o milyon yarım didərgində qeyrət namus olsa, qayıdar gedər yurduna. Dayanar o darvazalarda deyər gəlmişik. Ay bizi döyüşməyə icazə verməyə, qoymayə. Buyurun, açdırın darvazamızı. Açdırmırsınız ki, onda şəkilin qabağımızdan. Erməni bilər, biz bilərik. Özümüz, tetatet, yoxsa indicə dedim o, klinikadakı o uzman, nə bilim, qozman plankəs kimi geçsin, haradaça kimlə görürsün, 32 ildir elə-elə başımıza oynarsın. Nə o eləyirsən? Dədən dədəndən artıq olub, nənən nənəndən artıq olub, özümüzdən artıq kişisən. Nəsən, sən niyə mənim yurdumun, mülkümün əvəzindən gedib danışıqlar aparmazsan? Orada qalan torpağın 3 mülkiyyətçisi var. Bəli. Orada qalan torpağın 3 mülkiyyətçisi var. 1. Devlətdir. Devlət mülkiyyəti torpaqları. 2. Bələdiyyədir. Bələdiyyə mülkiyyəti torpaqları. 3. Vətəndaşın mülkiyyətində olan torpaqlar. Bələdiyyələr də özü bilər, devlət də özü bilər. Vətəndaşların orada qalan mülkiyyəti, yəni torpaq üzərindəki tikib qurduqları vətəndaşındır. Devlet istemir torpağın, özü bilsin. Vətəndaş istəyir, tələb edir. Buyursun, ya o vətəndaşın, o milyon yarım didərginin orada qalmış, əlindən çıxmış əmlakının qarantıdır. Pulunu ödəsin, ya azad eləsin, aparsın, yıxsın yerinə, ya da çəkilsin kənara, biz özümüz bilərik kimlə nə tər edərik. Nə vaxta qədər, boğaz biz doğmuş, bizdən uşaq tutmuş hamilə qadın kimi qısla qalmalıyıq ki, əşir, lənət olsun şeytana, eybi yox, qurban olsun filan işə, qurban olsun. Bu elə bir məsələdir ki, bu heç bir şeyə qurban ediləsi məsələdir. Hər gün şəhid, hər gün eyni orkestr. Şəhidlər ölməz, vətən bölünməz. Ya Qarabağ, ya ölüm. Bəs olun. 32 ildir budur. 32 ildir şəhidlər də ölür, vətəndə bölünür, o da 20% bölünüb alınır. Hələ burada qalanın da kimlər
bölüşdürüb hektarlarla, min hektarlarla nə tərə alıblar, bura gəlmirəm, burası olar demagoğluq. Paylaşım eləyim, mən başım qarışır söhbətə, paylaşmaya da can çəkirik. Gərək buradan mən də xarici ekranlardakı kimi ədəbdən kənar ifadə, söyüş, arvad, qız, uşaq, böyük söyüşü söyəm ki, tez hurray deyib, ləzzət eləyə sizə, paylaşım eləyib, baxıcı tamaşaçı şoxuna, insan kimi deyirəm də, adam kimi deyirəm də, adam balası kimi deyirəm də, adam olun, insan olun, adam balası olun, dediyimi başa düş. Yox, əgər o ədəhurri gəlin istifa eləyək, gəlin Mustafa eləyək, tökülək, feys toxta yazıq məsələdə, hansısa bir çörəpolu qazanırsınızsa, siz düşmüşsünüz onun toruna. Sizi ondan çıxartmaq çətindir. Çünki keçdiyin iqtisadi qarmağı, ondan qutara bilməyirsən. Sən öz sazan balığı kimi dartıb o dodanı qopardar o qarmaq. Əgər heyrə qarmaqdasınızsa, mən özümü yormayım. Yox, sərbəstsinizsə, müstəqilsinizsə, yığışın qaydaq yurdumuza, evamıza. Gündə cəmaatın balasını aparıb, zülümlə böyütdüyü balasım torpağa qoydum. Hələ bugün deputatım deyir ki, mən çalışacam Milli Məclisdə uşaq pulu verilməsi məsələsinə başa çatdırım. Hə, uşaq pulunu vermək sənin borcundur. Görürsən, qaytarmışsan tabutda dədəsinin üstünə. 1000 manata oğul almaq olur, hə, 10.000 manata. 10.000 manata oğul almaq olursa, mən durum harada satılır, çıxın bazara, cəhənnəm, o sizin bana borcunuz qalan o 150.000 pulu, 15 dənə oğul verin, alırım. 10.000 manata oğul alır, hə, şəhət gəldi, 10.000 manat pul edin, elə bununla da qutarsın. Belə hesablayırsınız. Məlum məsələdir ki, vətən varsa, vətən müharibə edilirsə, yəni vətən müharibəyə cəlb olunubsa, vətənə təcavüz varsa, vətənin oğlu, qızı onu qorumağa borçludur. Baxın, müharibə yoxdur. Yaxşı, indi o şəhidin atası, əmisi, dayısı, qohum əqrabası, dostları, tələbə yoldaşları, uşaqlıq gənclik yoldaşları, əskər yoldaşları, hərbi xidmət yoldaşları, onun qisasını nəcür alsın? Silah alatanda qoymuşsun, qısın, yox. Zadın başı icaza vermir, atətin. Silah alatanda qoymuşsun, qısın, yox, ey. O şeyin başı nədir onun adı? BMT-nin icaza vermir. Gündə bir balamızı vursunlar, ölçüsünlər. Bizə də deyin ki, alayım 10.000 manatınızı, hələ o da bankaya hava köçürüləcək, gedib alasınız. Kirin. Bu da bir bayraq, bu da bir zat. Fərqlənməyə görə yetdiyinə vətən uğrunda getdi. Siz başa düşürsünüz, mənim sözlərimi sizlə söhbət eləsən də, nəzərdə sizi tutub, amma bütün dünya ilə söhbət edirəm. Kimliyindən asılı olmayaraq. Bütün dünya devlətlərinin rəhbərləri ilə mən söhbət edirəm. Burada bax, bu danışdığım dərd budur. Tutalım elə bu dərdi danışdığıma görə Trump, Erdoğan, Putin, ondan sonra nə bilim, o Neger var, o BMT-nin baş zadı şeyi. O, tutalım məni öldürdü, oğlumu da, qızımı da, nə və nəticəmi də yer üzündən sildi. Güya bununla bu dərdlərə dərman tapa biləcək o. Yox, tapa bilməyəcək. Bu dərdin yeganə elə bir vəziyyətdə ki, bir dərmanı var. Geriyə qayıtmamız. Çünki bizlər, biz dərginlər o ərazilərimizdə olanda bu müsibətləri görmürdük. Bu məşəqqətləri çəkmirdik, bu müsibətin, məşəqqətin şahid olmadı. Bunun hamısı biz o yurtlarımızdan
çıkandan sonra baş verir. Hamısı, hamısı. Heç kəs məndən yaşlı deyil ki, məndən çox görmüş olsun. Var içində yaşlısı, tək-tək adamlar, 80-90 yaşı olanlar, onlar da mənim qədər hadisələrin içində olmayıblar, görmüyüblər. Bizim başımıza gələn bu müsibətlər torpaqlarımızı, yurtuvamızı itirəndən sonra gəlir hamısı. Paylaşım eləyin, günorta söhbətimizi də başa vurum. Onsuz da Şabanın sözü olmaz rəhmətliyin. Dinləyən dinləyəcək, anlayan anlayacaq, anlamayan da anlamayacaq. Amma anlamayan orada Facebook'da yazmasın. Vətən bölünmə, şəhidlər ölməz. Yaxşı şeydir, sən get şəhid ol. Bax, o yaxşı şeydirsə, o vətən bölünmə, şəhid olmaz, ölməz yazan var, ha. Geçsin, şəhid olsun. Geçsin, şəhid olsun, mən gəlim onu çox gözəl dəbdəbeylə dəfin edəyərəm, üstündə də üç sutka dayanmadan heç molliya da imkan vermərəm ki, ya sən giri. Bu manını, şuarı xoşlayırdı. Vətən bölünməz, şəhidlər ölməz. Gəlim, üç sutka çığırım onun üstündə. Belə çığırmanın nə torpaq azad olası deyil, nə də torpaq azad edilməz. Onu da qoyun deyək. Boş yerə çığırmanın torpaq azad edilməz. Nə də bu dərdlərə çarə tapılmaz. Əlqərəz, bugün nə başınıza ağırdım? Deməli, 300 neçə manat maya qoydum. O dünya göz hastanəsi uzman, zırman doktorlarında maxinasiya yollarını dəqiqliyinə öyrəndim və sizə danışdım ki, nə cür mərhələ-mərhələ cəmaatı oynadılıb. Və mən olduğum müddətdə 4 nəfər pasiyentlə qalma-qal yaranmışdı. 4 nəfər pasiyent deyirdik, bizi dirəmişsiniz çarəsiz yerə, xəbər bizə belə demirdiniz. Yəni soyub-soyub gətiriblər, soyub-soyub da davam eləmək istəyirlər. O pasiyentlər də artıq anlayır ki, nə irəlləyik var, nə filan var, elə getdikcə, yuxarı qalxdıqca xərclər də qalxır. Allah canımızı sağ eləsin, paylaşımı eləyin, mütləq eləyin. Mən gördüyümü dedim sizə. Şəhidimizə də Allah rəhmət eləsin. İmtası rəhməti çox xərcləməyək. Çünki bu gedişlə da 32 illik hər gün şəhid olur da. Biraz da gələcəyə saxlayaq. Hələ bu gedişlə çox olacaq.